Autizm sindromunun meydana gəlmə, tam meydana gəlmə səbəbi yoxdur. Yəni, nədən başlaya biləcəyimizi bilmədiyimiz üçün, nədən qurtaracağımızı da bilmirik. Yəni, ən çox hal-hazırda atırlar irsiyyətin üstünə, peyvəndlərin üstünə, travmaların üstünə atırlar. Amma dəqiq olaraq bilinmir. Və sırf buna görə də ailələr əziyyət çəkir. Niyə? Məsələn, biz əksər valideynlərlə rastlaşanda, valideynlərlə soruşanda ki, nədən olub? Valideyn deyir ki, sünnət oldu, oldu, peyvənd oldu uşağın, baxçaya getdi, uşaq kimsə görüb, uşaq bunu dişləyib, o qorxu keçirilib. Bu tip şeylər misal çəkirlər. Və demək olar ki, uşağın bir 4 ilini bu tip şeyləri araşdırmaqla məşğul olurlar. Və yaxud uşaq tutaq ki, baxçadan qorxdusa, 4 il ərzində aparmırlar baxçaya. Və sonda görə ki, artıq 4 yaşı var uşağın, ancaq təkrarlayır, davranış bozuntusu var, qavramasında problem var, stereotipləri var, onda müraciət edirlər. Və ona görə də bu, onu bilməkdənsə, ən əsası onun qurtuluş yolunu axtarmaq yaxşıdır. Amma tam dəqiq səbəbi yoxdur.